Biz azadık. Biz müstəqilik. Biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. İllərlə ac qalmaq olar. Məhz bunun üçün. Çünki əsrlər boyu bizim ulu babalarımızdan indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Bugün artıq millətimin dili azad, ruhu azad, söz dünyası göz yaşı təyi tərtəmizdir. Bugün artıq müşfiqlərin, cəlillərin, vurğunların qələm tutan çocukları haqdan yazır. Artıq yoxdur nə qorxumuz, nə ürkümüz. Baxmayaraq 23 ay qısa ömür yaşasa da, 70 ildə qanatları sınmış quş tək çabalıya-çabalıya, müstəqillik eşqi ilə yanan qəlblər, İndi azad bir quş kimi zirvələrdən pərvazlanır, qartal kimi qanat çalır.